Selam izleyicilerim, hoş gördük sizleri. Hello everyone. Bu defeki dersimiz ikinci sınıfın 5. dersidir. Lesson 5. Bu ders biraz uzun oldu. Ona göre özür dilerim, biraz geç yükledim. demeli bu defeki dersimiz countries'di. Ölkeler. Country görürsünüz yazılır, ülke. Ama cümlelerinde y harfi i harfine çevrilerek is artırılır. Countries diye yazılır. Ölkeler. Ve ona göre yani ben açmasını bildirmek istedim ki yani səhv olmasın. Tehde değil, cəmdədir. Burada biz Azerbaycan bayrağını görürük. Bayrağ flagdir. Azerbaycan da Azerbaycan. Ve xəritə map. Map xəritə. Caspian Sea de Xəzər dənizidir. Caspian Sea. Ve Crescent. Gördüğünüz kimi ay para. Üzü istedim. Ve star, ulduz. Ve burada ne görürük biz? Burada Azerbaycan'ın, Türkiye'nin, İngiltere'nin, Çin'in, Rusya'nın ve Amerika'nın gezmeli, görmeli yerleri. Yani ne ile tanınır həmin ölkələr onları veriblər. Ve ben onları sizin için yazıp tercüme de eləmişim ki necə olur. Bir de paytax necə deyilir onu öğreneceğiz sizinle. Gəlin birinci baxaq görək bu yerler necə başlayır. Azerbaycan, birinci Azerbaycandan başlayaq. Maiden Tower, kız qalası. Maiden Tower, kız qalası. Ve alov qüllələri, bu təzədir bizdə. Flame Towers, alov qüllələri. Türkiye, Turkey. Türkiye, Turkey. Belə göstereyim. Ve Sultan Ahmet Mosk. Sultan Ahmet Mosk. Sultan Ahmet'i tərcümə eləməmişim. Çünkü yani Sultan Ahmet'in məscididir. Yani ona göre tərcümə eləməmişim. Bir de ki, burada kız kulesi var. Gördüğünüz gibi bu da Maiden's Tower. The Maiden's Tower. Görürsünüz bizde kız kalası Maiden Tower gedir. Maiden Tower. Ama onlarda the Maiden's Tower gedir. Kız kulesi. Yani ikisi de yani Azerbaycan desem bu da kız kalasıdır. Ama gördüğünüz gibi the Maiden's Tower gedir. Yani fərqi xahiş edirəm, fikir verəsiniz ve düzgün öyrənsin uşaqlarımız bir zahmet. Keçdiyi növbəti İngiltere'dir. İngiltere'de İngiltere'mizde ne var? Görək England, İngiltere, England ve Big Ben. Bu gördüyünüz qal Big Ben'dir. London'da saat gülləsidir, parlamentdə saat gülləsidir. Adı Big Ben'dir. Yani London bununla tanınır ve bir de avtobusla Red Double Decker Bus. Red Double Decker Bus. Qırmızı 2 mərtəbəli avtobus. Və bununla tanınır. Keçdik növbəti Çinə. Çin. China. Çin. China. The Great Wall of China. Gördüyünüz kimi bu Böyük Çin səddidir. The Great Wall of China. Və bu gördüyünüz Shaolin Monaster Temple'dir. Shaolin Monaster məbədidir. Əslində yani ben bunun yani düzün desem ben çok bir şey oxşatdım ya Çinlerde hamısı düz evler birbirine oxşuyor muzeye tarix muzeyine onlarda hamısı birbirine oxşuyor ama güman elədim ki bu Shaolin Monaster Temple olar çünkü bu yani Shaolin ile Çinler yani əsasən monastırla tanınır yani bildiğiniz kimi narıncı giyinirlər onlar ona göre yani ona göre onu əsasən həm də çox oxşuyurdu, yəni üst mərtəbələrinə görə. Yəni yenə deyirəm, ola bilsin səhv eləyirəm, amma yəni bir dənə burada tərəddüd elədim. Növbəti Russia, Russia, Rusiya, Russia, Rusiya və Red Square, qırmızı meydan. Və qırmızı meydanda nə var? Saint Basil's Cathedral. Saint Basil's Cathedral. Müqəddəs Vasili kilsəsi var. Bu gördüyünüz müqəddəs Vasili kilsəsidir, rəngbərəng olan. Sonra isə nə var? Və bu Moscow Kremlin. Moscow Kremlin, Moskva Kremlinidir. Moscow Kremlin və bu sağda olan. Və keçdiyi növbəti Amerika. Amerika, Amerikadır. White House, Ağ Ev, White House və bu Statue of Liberty. Statue of Liberty, azadlık heykəli. Ve bir de paytaxtlar necə deyəcəyik. Hamısını gördüğünüz kimi belə yazmışam. Rahat olsun deyə. Capital. Nəmin yazım ki paytaxt deməkdir. Baku is the capital of Azerbaycan. Bakı Azerbaycan paytaxtıdır. Ve belə hamısı belə gedir. Ankara is the capital of Turkey. London is the capital of England. Beijing is the capital of China. Moscow is the capital of Russia.
Yəni belə yazdım ki, həm çox uzun vərəqlər çox oldu gördünüz ki, bu dəfəki dərsimizdə çox istəmədim çəksin. Həm də sadədir, rahatdır, eyni şeydir, əzbərdə bir şey yoxdur. Onu da dedim ki, uşaq birini öyrəndikdən sonra artıq qalanı çox rahatçılıqla deyir. Yəni dərsin çox olmağına baxmayın. Qeyri-adi adlar olduğunu görür, uşaqların yadında qalır. Yəni bu dərsdə mən tələbələrimdə görmüşəm ki, çox gözəl yadlarında qalır. Bəli, bu dəfəki dərsimiz də bu qədər. Sualınız olsa şərhlərdə yaza bilərsiniz. Problem yoxdur. Cavablandırmağa çalışıram hər dəfə. Gec ya tez. Üzürü sayın. Səhvimi abunə olsa çox sevinərəm. Sağ olun. Görüşənə dək. See you.